Azərbaycanlı məşhur blogger əməliyyatdan sonra dünyasını dəyişib. Vaxt media kanalına baxırsınız, kanalımıza abunə olmağı unutmayın. Instagram və TikTok sosial şəbəkələrində Sofa Hasan kimi məşhurlaşan Azərbaycanlı model Sofia vəfat edib. Uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkən Instagram fenomeni ötən gün Türkiyədə əməliyyat zamanı dünyasını dəyişib. O, son paylaşımlarında aldığı kimyoterapiya və narkozların təsirindən ürək çatışmazlığının əmələ gəldiyini və bu səbəbdən ağciyərlərinə su yığıldığını bildirib. Artıq günlərdir nə yata bilirəm, nə də yemək yiyə bilirəm. Həqiqətən heç yaxşı deyiləm. Normal insan kimi yaşamaq üçün darıxdım. İnsanlıqdan çıxmışam artıq. Oksigenə bağlı qalmışam. Nəfəs belə ala bilmirəm. Çoxlu dua edin, ayağa qalxa bilim yenidən deyə blogger bildirib. Qeyd edək ki, Sofa Hasanın TikTok səhifəsində 100 min, Instagramda isə 58 mindən çox izləyicisi vardır.